Salam. Hər vaxtınız xeyir olsun. Hamımızın sosial şəbəkədə gördüyümüz kimi bugün video görüntülər yayılıb. Video görüntülərdən belə anlamaq olur ki, parlament qarşısında və binanın içində baş vermiş kütləvi ixtişaş və devlət çevrilişinə cəhd etmə cinayətinin istintaqından görüntülər verirlər. Baxırıq, ekrana çıxarılmış uşaqlar, sözün əsl mənasında uşaqlar, körpə-körpə, balaca-balaca uşaqlardır. Kimə lazım? Bir daha deyirəm. Parlamentin önündə və daxilində baş vermiş o ağır, xüsusilə ağır cinayət əməlinin adı belədir. Kütləvi ixtişaş və devlət çevrilişinə cəhd. Həmin o iki cinayətin kifayət qədər əlamətlərini təsdiq edən elə bu sosial şəbəkələrin özündə video görüntülər, video faktlar paylaşılır. Lakin göstərdiyiniz kimi o 3-4 cıbbılı uşağı ora çıxardıb o boyda cinayət əməllərini, xüsusilə devləti cinayət əməllərini cəmiyyətə, ictimaiyyətə hansısa bir inzibati xəta kimi sırmaq cəhdi və yaxud da hansısa bir ictimai asayişin kütləvi sürətdə pozulmasına yönəlmiş hərəkətlər cinayəti kimi tövsif edib cəmiyyətə, ictimaiyyətə sırmaq gələcəkdə və elə indidən də görünür bu. Gələcəkdə böyük çoxluğun əksəriyyətinin dediyi kimi belə çıxacaq ki, onda elə bunu, o hərəkətləri devlət özü təşkil eləmişdir. Bəli, hal-hazırda elə indidən böyük əksəriyyət, ictimaiyyətin böyük əksəriyyəti sosial şəbəkələrdə açıq-aşkar özdə. Elə bilməyin ki, xaricdə oturanlar təkcə yazır. Xeyr, lap daxildə tanıdığım insanlar var. Bakının mərkəzində oturub, Bakının mərkəzindən sosial şəbəkələrdə yayır ki, o cinayət əməllərini devlət özü təşkil eləmişdir. Hətta insanlar adı çəkirlər, yüksək rütbəlilər adı çəkirlər. Belə olduğu halda bugün o boyda istintaqın, o boyda əməliyyat istintaq tədbirlərinin nəticələrindən biri kimi video görüntü paylaşıb sosial şəbəkələrdə o burnu fırtınıqlı uşağı göstərməyin mahiyyəti nədir? Güya o cıbbılı uşaqlar törətmişdi onu. Elə bilmədən, elə eyforiya düşüb hakiyə düşmüşdülər. Yenə belə sırmaq istəyirik. Əgər belə sırmaq istəyiriksə, onda biz onu cəmiyyətə sırmaq istəmirik. Biz onu həmin cinayət əməlini diqqətlə araşdırılması tapşırığını verən devlət rəhbərinə yalan məlumat vermək istəyirik. Bəli, bəli, ictimaiyyətə yox, devlətin rəhbərinə yalan məlumat vermək istəyirik. Nə vaxta qədər devlətin rəhbərinə yalan məlumat verəcək? Açın, tapın, o dəryada təlatümdə yürüb tora düşən kirkə malyutkalarını göstərməklə heç kəs allada bilməyəsiniz. Dediyim kimi, cinayəti başqa bir yüngül, daha yüngül cinayətin formasına keçirtməyə cəhd eləməyin. Saxtakarlığa yol verməyin, açın. O cinayət, təkrar eləyirəm, sosial şəbəkələrdə kifayət qədər sübuta getirilmiş görüntülər paylaşılıb ki, bəli, bu görüntülərdə devlət
çevrilişinə cəhdin və kütləvi ixtişaşın kifayət qədər əlamətləri mövcuddur. Siz bundan danışın. Yoxsa tapmışsınız üç dənə malutka kirkə uşaq, hə, danışırlar, boyunu qısıflar, qələt eləmişik, bir də belə hərəkət eləməliyik. İstər-istəməz baxırsan ki, indidən istiqamətləndirirsiniz hara, inzibati xətaya və ya ən pis halda ictimai asayişin kütləvi halda, xuliqanlıq nəticəsində pozulmasına yönəlmiş hərəkətlərə. Bu da alınmır. Bilirsiniz, niyə alınmır? Bu alınmır. Dövlətin rəhbəri özü bəyan etdi ki, o aksiya dolayısıyla şərait yaradılmış, icazə verilmiş aksiyaydı. Sizin fırlatmaq istədiyiniz maddədə isə icazə verilmiş aksiyalarda olmur elə hərəkətlər. İcazə verilməmiş aksiyalarda olur. Bəs deyin, yekə insanlarsınız, hamınız kifayət qədər təcrübəli, peşəkar istintakçısınız, əməliyyatçısınız. Tapın, borcunuzdur, vəzifə borcunuzdur. Zordan da elə bu xalqdan nə vaxta qədər zor eləyəsiniz siz? Tapın, o cür ağır devləti cinayətlərin, həm ki cinayətin, həm kütləvi ixtişaş cinayətinin, həm də devlət çevrilişinə cəhd etmə cinayətinin təşkilatçılarını, o zırpı akula balıqlarını tapın göstərin bu ictimaiyyətə. Tapın, təqdim edin ki, cənab hörmətli devlət rəhbəri, bu ağır cinayətin təşkilatçıları filankəsləri idi. Dediyim kimi, sosial şəbəkələrdə birbaşa ictimaiyyət sizə köməklər elədi. İctimaiyyət birbaşa köməklər elədi, istiqamətlər göstərdi, video görüntülər qoydu, o həvəskar video operatora çətiklərini qoydular, paylaşdılar. Buyurun, kifayətindən də artıq sübutlar toplandıb. Niyə kütləvi ixtişaş və yaxud da eyni zamanda dediyim ki, devlət çevrilişinə cəhd etmə cinayəti üzrə, fakt üzrə cinayət işi başlamışsınız. Amma başlamışsınız, istiqamət götürmüşsünüz. İnzibati hüquq pozma əməlinə və yaxud da dediyim kimi, ictimai qaydaların kütləvi halda kobud surətdə pozulmasına yönəlmiş hərəkətlər cinayətinə, o burnu pırtılıqlı, o boyuna boz ipi ölçdüyüm qanmaz uşaqlar gedib düşmüşdülər o tora. Onların da hərəsində nə bilim, biri parayı cinayət cəzası verək. Bununla da başlayaq, bunun dalınca. Parlament məhbusları, nə bilim, Qarabağ məhbusları indi də belə oyunlar oynaq. Yekə kişisiniz, yekə adamlarsınız. Tərəfin hər ikisi üçün deyirəm. Siz nə tər insanlarsınız? Sizin sifətiniz padoşlandı, dəmirdəndi, nədəndi? Siz nə tər bu əhalinin bir belə bağırtısını, şırırtısını eşitmişsiniz, ya vecinizi almırsınız? Nə vaxta qədər olmalıdır belə? Niyə belə edirsiniz? Sizi buna bağdar edən kimdir? Devlətin rəhbəri bu boyda ictimaiyyətin gözü qarşısında dedi ki, tapşırıq vermişəm, həmin əməli törədən cinayətkarlar tapılıb layiqlik cəzalarını alacaqlar. Sizin sözünüzdən belə çıxır ki, o minlərlə insanın normal qaydada, sivil qaydada təşkil etdiyi Qarabağ tələbinə silah verin, döyüşə gedək, orduya kömək edək tələbini o cür rüsvayçılığa çevirən o burnu fırtılığında 3-4 uşaqdır, onlar göndərin mənə. Və yaxud da məni çağırın, salın. Bax, elə bu çıxışıma görə məni həbs eləyin, o uşaqlarla bir kameraya salın. Yarım saatdan sonra o uşaqlar hamısı qapını döyəcək, yaxşı, açın bu qapını, bu kişi haqqı deyir, bu kişi düz deyir. Nətər bunu siz anlamırsınız, anlamaq istəmirsiniz. Sizi kimdir anlamaq istəməyə imkan verməyə?
Ne vakte kadar böyle yiyorsunuz? 28 ildeki bir ovuç Ermeni bu boyda 10 milyonluk halkı ne bileyim bedeninin hansı nahiyasına dolamakta devam edilir. Məhz sizin kimilerinin kömeği, yardımı hesabıyla. Mən həmişə ister istemez ne kadar istedim özümü sakin, təmkinli aparabilirim. Ama elə tərəfin hər ikisi başa düşür. Təmkin pul deyil ki, kazanı koyarsan üstüne. Təmkin bədəndən gedən əsəbdir ki, getdi, o sinir məhv oldu, bərpa edilmir. Bərpa edilmir. Əsəb o kulminasiya nöqtəsinə çatır ki, mən istər istəməz əsəbi halda danışıram, əsəbi halda çığırıram burada. Ona görə ki, sizlər bellirsiniz. Mən həmişə deyirəm ki, maraqlı xarici devletler var ki, bizə imkan vermirlər ki, silahı alata. Bunu təhmən demirəm. Bu ölkənin kifayət qədər təcrübəli, tanınmış generalları da deyirlər. Bunu o generallar da çıxır, cəmiyyətə izah edir, hamıya deyir. Hətta devletin rəhbəri də dəhbələrlə ekranlarda cəmiyyətə mesaj verir ki, bağlı qapılar arxasında Qarabağ məsələsində bizə təziklər edilir. Mən bunu özümdən demirəm ki. Lakin, dəfələrlə də əlavə edirəm ki, o xarici təziklərdən əlavə, daxilimizdə də təziklər edilir bizə. Qarabağa da ortaya çıxan kimi, hamıya elə bir köma it arısı buraxıb darışdırırsan, hamı olur iyid, hamı olur nə bilim, vətənpərvər, hamı olur Qarabağ hamımızındır, hamı olur nə bilim, Jan Valjan. Amma müvəqqəti 5 gündən sonra onda görəsən, bax bu cür bir provokasiya, bu dəfə yenə bölündülər 3-4 cərgiyə. Biri dedi, devlət provokasiya elədi, o birisi dedi ki, yox, müxalifət elədi, bu birisi dedi, yox, Rusiyanın şəhadət barmağıydı, o birisi dedi, xəbəriniz yoxdur, İngiliz barmağını dütmüş sonra, bu birisi buradan dedi, fars elədi. Akşılar, nə vaxta qədər siz belə oynayasınız? Nə vaxta qədər bu cür mənfur, iğrənç insanları insanlığa nifrət etməyə sövq edən oyunlar qurasınız? Adını da qoyasınız, siyasət. Bu siyasət deyil. Bu siyasət deyil, bu iğrənçlikdir. Bu mənfurluqdur. Bu nakilikdir. Bu binamusluqdur. Bu vəzifəsindən sui istifadədir. Başqa bir şey deyil. Başqa bir şey deyil. Mən və mənim kimi yüz minlərlə Qarabağ didərginləri 32 ildir ki bu Qarabağsız bu çöllərdə sözün əsl mənasında çöllərdə zülm içində əzab çəkirlər. Eləsi var qamış daxmada, eləsi var çadırlarda, eləsi var yataxana köşlərində, eləsi var uşaq bağçasında, elələri var köhnə məktəb, kulub, nə bilim, kənd yerlərində, binalarında bir təhər məskunlaşıblar. Nə zülümlərlə ömür sürünürlər, yaşayırlar yox, sürünürlər. Eləsi var, mənim kimi özünün halal zəhməti ilə bir dam qaraldı, balaların yığı o damın altına gözləyir ki, mən nə vaxt qaydacım öz yurduma. Sizin kimi mənfurlar sözün əsl mənasında laf böyük həriflə mənfurlar bunu görmürsünüz. Görməməzliyə vurursunuz. Kör olursunuz. Niyə belə edirsiniz, qardaş? Niyə bu devləti içindən dağıdırsınız? Bak ki, o xarici qüvvələr dağıdır. Məlumdur, cəhd eləyir dağıtmağa. Bu kör deyil ki. Amma içərdən özümüz külük götürüb devlətimizin bünövrəsini külüklüyürük. Niyə? Sizə tapşırıq verilib də. Sizdə bu devletin rəhbəri birbaşa hamının eşidib görə biləcəyi tərzdə göstərişini verdi. Buyurun, əməliyyat istintaq tədbirləri ilə həmin cinayəti törədənləri aşkar edin, qanunun imkan verdiyi ən yuxarı həddə cəza ilə cəzalandırın, obyektiv olun.
qərəzsiz, tərəfsiz olun. Bu səlahiyyət ki sizə həm prosessual baxımdan onsuz da qanun vermişdi, həm də devlətin rəhbəri dili ilə dedir sizə bunu. İndi bu nə oyundur? Yenə çıxardıb ekranlarda göstərirsiniz. Dediyim kimi, 3-4 burnu fırtınlıqın malutka, kilkə malutkası çıxıb peşman-peşman danışır. Əməlimdən peşmanım. Hə, o maşının bu ferindən mən də tutmuşdum. O bizə deyir, yox, o dal ışığından da mən yap, bir təpik vurmuşdum. Hə, bu oyunlara qıza son qoyun, ya. Hə, son qoyun, ya. Təkrar edirəm. O istintaqın səlahiyyətli şəxsi mən olaydım. Heç olmasa o istintaqın qrupun tərkibində olaydım. Mən bilirdim neçə sutka ərzində hansı yollarını subutlar toplayıb birbaşa baş prokurora təqdimat verib onun təsdiqindən sonra təqdim edirdim məhkəməyə ki buyur həbs qətimkan tədbiri seç. Balinanın zırpısı bax bu it oğlu itdi. O cinayətin təşkilatçısı buyurdu. Eləyərdim onu. İnanmırsınız? İnanmırsınız eləyərdim. Elə qəşəng eləyərdim ki. Ona görə ki, sübutlar toplamağa əziyyət çəkməzdim. Düzdür. Prosessual hüquqdan kənar olsa da, internet şəbəkələrdə o qədər görüntülər yayılıb ki, iz göstərilir. O izə düşüb, prosessual qaydaya da götürülmüş sübutlara çevirmək o bir protokolun nəticəsi olacaq. Nə çətindir? Götür protokollaşdır, prosessual qaydada. Düş həmin izə, həmin izlə get. İndi durub, dünənin qoca xəstə bir kişisi, siz 30 ilin istintaq canavarlarına və yaxud da əməliyyat canavarlarına yol göstərəcək. Bilmirsiniz ki, yasınız onu. Elə qəşəb bilirsiniz ki, yenə hardansa sizə təsirlərin olduğu açıq aşkardır. Bunun da nəticəsi dediyim kimi. Nəticəsi bilirsiniz nə olur? Nəticəsi bu olur ki, elə ən azı ayın 15-dən bu günə qədər cəmiyyətdə böyük çoxluq əksəriyyət deyir ki, devlətin özünün xüsusi xidmət orqanlarının təşkil etdiyi oyun idi. Siz də belirləyəndə onların sözünü təsdiq etmiş olursunuz. Tapın, aşkar edin. Tapmışsınız da, aşkar etmişsiniz də. Bəyan edin ki, kimliyindən asıl olmadan, istəyir marşal olsun, istəyir sıravi serjant olsun, nə bilim, kim olur olsun. Tapın, ortaya çıxardın, bir cəmiyyətə göstərin ki, bəli, bu cinayəti törətmiş, təşkil etmiş, təhrik etmiş varlıq, bax buyurun, bu Azərbaycan vətəndaşı olan filan vəzifənin sahibi və yaxud filan vəzifədən qovulmuş şəxs və yaxud filan qədər talan etmiş, uğru vəzifəsindən sui-istifadə etmiş şəxs və yaxud da hal-hazırda gizlənib vəzifədə qalmış filan şəxsdir. Bu nə idi? Yoxsa çıxartmışsınız ekrana, təkrar-təkrar da deyirəm, təhkikimi qəbul etməsin o uşaqların dostları, qohum əqrabaları, mənim yazığım gəldi onlara. Yazığım gəldi, sıralarında biri var, yeni yetmə, 17-18 yaşında uşaqdır. Gözlərinə baxırsan onun vahimələni, uşaq qorxur, vahimə içindədir. İndi anlayır, indi dərk edir ki, axı, pendir heç də havaya yerə tələdə olmur. Gedib düşüb tələyə. O cıqqılık kilkə malutkalarını nə göstərirsiniz bu cəmiyyətə? Elə bilirsiniz, bununla parada biləsiniz. Bununla devlət qorumaq olmaz. Bu hərəkətlə Qarabağı azad etmək mümkün olmaz. Bu hərəkətlə devlətin fundamental hissələrini qoruya bilməyəsiniz, o vurduğunuz, daxildən vurduğunuz külünk zərbələrindən. Niyə uçurdu bu devləti? Niyə uçurdu? Tikilib, qurulub, hər nə cür gəlibsə, hansı yollar keçibsə, gəlib bu mərhələyə çatıb da, bu mərhələni əlimizdə saxlamağa,
cehd etmeye vezine herimiz elimize bir kök götürüp içeriden, dahilden hücum eləmişik o mehvere, fundamentine, esasına, kürsü hissesine, hele bəzilər də barlap yuxarıdadır, taxtapuşuna zərbələr vururuq. Mən həmişə çalışıram ki, dediğim kimi, sadə dillərlə oturaq birbirimizdən söhbət eləyək. Da hücum əbəzinə bəziləri kimi saldırı demirəm, saldırı. Niyə elə? Dilimizdə 100 illər boyudur ki, hücum sözü işlətmişik də. Hücum sözünün nəyi anlaşılmazdı, nəyi başa düşülməyən sözü ifadədir ki, o hücum sözümüzü 100 illər boyu dedemizin, nənəmizin, nəslimizin, kökümüzün işlətdiyimiz sözü bir tərəfə qoyaq, hücum əvəzinə deyək saldırı. Saldırı nədir? Kim saldı? Hara saldı? Nəyin saldı? Adama niyə hər sözü dedirtirsiniz? Niyə hər sözü dedirtirsiniz adama? Hərə əlinə bir külün gəlir. Cümub bu. Xalqın sözün əsr mənasında bəbbəx xalqın. Sözün əsr mənasında bəbbəx xalqın. Dilinə hücum eləyir. Dediyim kimi, hücum sözün qovub əvəzinə saldırı deyir. Həmişə demişəm. Min illiklər, yüz illiklər boyu dədəsi, babası o anışın taxtağında omba sümüyü sızıldayan ulu babası da komandir deyil. Amma bu dəyişdir. Komutanım, paşam, nə bilim, kimim, nəyim, yiyənc, şaqı yiyənc. İnsan olun, qaydın öz milliliyinizə, milli kimliyinizə qaydın. Sənin, mənim milli kimliyim məlumdur, ortadadır. Adından asılı olmayaraq ortadadır. Mən öz dilimi qoyub qonşunun dilində nəyə danışmalıyam? Bənzər dildi, qonşu buyursun mənim dilində danışsın da. Saldırı nə də? Saldırı. Düşük-düşük. Ət-tökən sözləri tapırsınız. Biriniz gedib, nə bilim, İsfahanda kimin qucağında oturursunuz? O biriniz gedib, nə bilim, İngilistanda, Türkistanda, Rusistanda, Farsistanda, hərəniz oturursunuz bir şeyin üstündə, zadın qucağında. Başlayırsınız bu xalqın dilinə təcavüz eləməyə, elinə təcavüz eləməyə, belinə təcavüz etdirirsiniz bu xalqın. Ona görə də bu ölkə, bu məmləkət dirçəlmir, qalxa bilmir ayağa. Akşi istəyir bu məmləkətin milyardları olsun, trilyardları olsun. Bu məmləkətin üstü qızılla örtülsün. Əgər bu məmləkətin vətəndaşı özünü sərbəst, azad, müstəqil hiss etmirsə, firavan hiss edə bilmirsə, normal dolanışığı yoxdursa bu xalq bədbəxtdir. Xalq bədbəxtdir. Heç bu xalqın içindən gözə çarpan o milyarderlərin, milyonçuların da xoşbəxtdir. Onlar da müvəqqətidir. Müvəqqətidir onlar. Zamanı gələn kimi onlar bədbəxtlikdən də daha aşağı bədbəxtliyə düşar onlar. Gözünüzün qabağında deyil düşar olanlar. Sadalayın nazirlərimizi. Sadalayın bir-bir. Deməli, dərdi, bəlanı aradan qaldırmağın bir yolunu tapmışıq biz. Silsilə komediyalar törətmək yolu. Hə, Allah haqqı. Hamı silsilə konsert komediyaya yürüyüb qoşulur. Axşam da dedim mən bunu. Həmişə deyirəm mən bunu. Bəlanı aradan qaldırmağın əvəzinə hamı əhurri tökülün gedək bayınkamat qabağında selfilənək. Düzəldi Qarabağ. Düzəldi Qarabağ. Çətirmisən də o selfidən 2012-də, 2014-də, 2016-da, 2020-də çətirmisən. Arvad da çətirib, kişi də çətirib, döyüşçü də çətirib, fərarlı də çətirib, fahişə də şəkil çətirib, petuq da şəkil çətirib özünü göstərib, nə bilim, qeyrətdə olan da şəkil çəkib özünü göstərib. Qarabağın bircə metrini qaytara bilmirsən? Yox. Bəs onda bu sirfiləşmə komediyasını kim sizə beyninizə yeridir? Niyə belə edirsiniz? Deyə bilərlər ki, devlətin apardığı siyasətin
əleyhinə gedirsə, əgər mənim bu sözlərim o cür siyasətin əleyhinəsə, haqlı əleyhinədir. Haqlı əleyhinədir. Deməli, alternativ siyasət yeridirəm mən. Elə disident də belə olur, başqa cür olmur, disident buyunuz olmur. Düz deyirəm, haqlı deyirəm. Hər 2 ildən, 3 ildən, 4 ildən bir komanda verilir, düymə basılır. Qəhbəsi də, fahişəsi də, petuğu da, mavisi də, alabəzəyi də, qulağı sıralısı da, burnu noxtalısı da, götü ayıq olmasın, harası nakolkalısı da tökülürlər. Təkrar edirəm, kişisi də, qeyrətlisi də, namusla döyüşmüşü də, fərarisi də. Hamısı qaçır, yığılır, vayinkomatın qabağında, davay, sefiliyin vuraq internetə, sefiliyin vuraq qəzetə. Bir bununla məşğul olmuşsunuz da. Məqsəd nədir onu sefiləməkdə? Xalq devləti ilə birdir. Xalq Qarabağ yolunda ölümə hazırdır. Lakin nəticəsi nə oldu? Nəticəsi nə oldu? Buyurun. Buyurun. 2-3 burnu fırtılıqlı kilkə malyut qasın çıxartmışsınız ekrana ki, səndəm o Milli Məclisin qarşısındakı kütləvi asayişin pozulmasına yönəlmiş hərəkətləri edənlər, ictimai qaydanı pozan şəxslər cinayətin adını necə dəyişdirir? İlk gün tökün baxın. Nələr edir? Devlət çevrilişinə cəhd, kütləvi ixtişaş. Bugün isə yavaş-yavaş indir. Güya obyektiv araşdırdıq. Tapdıq ki, işlət qanmaz uşaqmış da, top-top oynayırmışlar, top gedib dəyib, Milli Məclisin qapısını, şüşəsini sındırıb, bunlar da topun dalınca qaçıb ora girmişmiş. Bir də şüşədə polis maşını gedəndə bunların top-top oynamağına mane olub, uşaq da bu firinə bir təpik vurub. Həkimə gəlirsiniz bu 9-luğu. Və hər bir hərəkətin, hər bir hərəkətin mütləq və mütləq bir mahiyyəti olmalıdır. Motiv olmalıdır. Bax, motiv sizin bu hərəkətlərinizin motivini başa düşmək, anlamaq olmur. Siz də mənə sual verəsiniz. Siz də mənə sual verə bilərsiniz ki, heç bizlər də sənin bu danışdıqların motivini başa düşmürük. Niyə başa düşmürsünüz? Qəşək başa düşürsünüz. Zat kimi başa düşürsünüz. Nədir o? İnsan kimi. İnsan kimi başa düşürsünüz. Bilirsiniz ki, mən özümü lezbələyirəm illər boyu, ona görə ki, akşi, bütün bu silsilə küçə konsertləriniz bizləri o yurtlarımızdan uzaqlaşdırır. Bizləri o yurtlarımızdan uzaqlaşdırır. Son qoyun bu konsertinizə. O malyutkaları bu cəmaata göstərib oyunu oynamayın. Mən yenə deyirəm, açıq deyirəm, mən sosial şəbəkələri analiz edib, diqqətlə baxıram, görürəm. Bu gedişlə, onda elə bu ictimai fikir düzgün qərara gəlib ki, elə o rüsvayçılıqları törədən hökumət özüymüş. Onda da belə olacaq, təsdiqi bu olacaq, başqa cür olmayacaq. Əməliyyat istintaqın bu cür sonuçlanması, o cür şayələrin təsdiqi olacaq. Başqa şey ola bilməyəcək. Başqa cür ola da bilməz axı. Baxım, görüm, kim nə yazırdınız? Valam, Haqanuşun yəqin yatılı vaxtıdır. Haqanuş zəng eləmədi. Görünür Amerika ilə buranın arasındakı saat fərqinə görə. Salam göndərənlərə, əleykə salam deyirəm hamıya. Rüstəm Rüstəmov, biz bu bəladan o vaxt qutaracaq ki, hamının dediyi eksperimentdən keçirilib. Hamının dediyi, müxalifətin də dediyi sınaqdan keçirilib dəfələrlə, iqtidarın da dediyi sınaqdan keçirilib dəfələrlə. Amma mənim əsaslandırıb hüquqi baxımdan, siyasi baxımdan, hərbi baxımdan,
əsaslandırıb 5 ildir ki buradan təlimatlandırdığım həmin o dediyimə risk eləyib əməl eləmirlər. Bax, mən dediyimi edəndə bu bəladan qutaracaq. Ay Rüstəm Rüstəmov. Mən səhv eləmirəmsə, sən o Rüstəm Rüstəmovsan, eləmi? O Ağdamdakı batalyondakı döyüşü. Uzun illərdir sən görünmürdün. Səhv eləmirəmsə olsan. Ürəyim hiss elədi ki, həmən Rüstəm Rüstəmovsan. Sağ ol, Aytəkin bala. Sən də sağ ol. Hə, Əsgər Hüseynov, qardaş, düz deyirsən. A kişi, mənim özümdə Əsgər müəllim. Allah haqqı, bax, belə kiçik sumkadır. Cəmisi kilo yarımdır, ağırlığı o sumkanın. 4 dənə heylə kiçik sumkalar var. Hər biri bir palatqadır. Hər biri də 6 nəfəri üçün. Yəni, 24 nəfərə bəsəcək palatqı ilə mənim özümdə var. Bəli, qardaş, yığışaq, sakit, din, şeyh bir qaydaqanı pozmadan, heç kimin haqqına, hüquqına toxunmadan, polisin işinə mane olmadan, nəqliyyatın normal iş fəaliyyətinə mane olmadan, əskərin, zabitin, xüsusi idarənin, əks kəşfiyyatın, kəşfiyyatın, xüsusi xidmətlərin heç birinin normal iş fəaliyyətinə mane olmadan gedək o bölgələrdə, müxtəlif istiqamətlərdə oturaq orada ki, ay dünya, ay bizə rəhm eləyən dünya, gəlin bura, biz qadırıyımızı açın bu darbazada. Bax, onda görəcəyik yanımızda Pakistanı da, Türkiyəni də. Onda bizə rəhm edən devlətləri görəcəyik. 3-5 zad moslu qaçılmış Erməniyə görə dünya, duruq dünya müharibəsi başlayası deyil ki orada. O dəqiqə dünya görəcək ki, qardaş, bu Qarabağ didərginin də təəssübkeş və tərəfdaşları olan Pakistan əhli töküldü ora. Türk abiləri töküldü, gəldi, durdu onların yanında. İran devlətindəki azərbaycanlılar töküldü, gəldi ki, ora biz də qardaşlarımıza qonaq edirik. Əli yalın insanları müharibə etmirik, döyüş etmirik, bir şey etmirik. Onda dünya görəcək ki, Urus görəcək ki, Fars görəcək, Nemiz, ATƏT-in həmsədir ölkələrinin rəhbərləri, BMT rəhbərliyi görəcək ki, yox sənə, bu hənə o hənədən deyil. Yox deməyə öz dilimizdən tutublar, bəhanə yoxdur. Bəhanə yoxdur, tez yaşayacaqlar məsələni. Amma, ay əskər müəllim, bizim bunu etmək əvəzinə gedib vayinkamat qabağında 83 yaşda kişinin və yaxud qeyrətli bir oğlanın, həqiqətən döyüşmək istəyən bir kişinin, sabit döyüşünün və yaxud da Petuğun, Mavinin, Nakolkaunun, cəmiyyətin fahişə kimi tanıdığı, bəli, böyük əksəriyyəti elələri var ki, o cəmiyyət onu fahişə kimi tanıyır, gedib qoşulub orada selfie çəkib internetdə yaymağına bizə dünya dəstək verməyəcək. Əksinə, döyəcək əksi bunlar qan-qan deyir ki, döyüşəcək. İndi döyüşün görüm. Bax, belə olur ki, tək qalırım. Belə olur. Nəsə bir kampaniya qoşulmaqdan ötəri ölürük. O dəqiqə yürürük o kampaniya, konsert kampaniyasının dalınca. Amma göz önündə olan, sakin, dinç, heç bir xəş tələb etməyən, heç bir qan, müharibə, qorxu, təhlükə olmayan dinç yolla. Abala, dünənə kimi o çadırda yaşamadın 10 illərini. Həmən cipbılı çadırdır da, gedək quraq orada, 3-cə gün dözüş gətirək, 3-cə gün. O yerli hali həmişəki kimi, o devirlərdəki kimi. Yenə bizə rəhm eləyib, çörək də gətirəcək, su da gətirəcək, hər bir şeyimizi təmin eləyəcək. Sakit oturaq orada dünyadan tələb eləyək ki, dünyada da bizə dəstək verən devlətlər və insanlar
diyebilsinler ki ay bir namus dünya demirdiniz dinç yolla hallini. O kişiler gelip de dinç yol için gelişte indi sözünüz nedir? Buyurun ya hallinin ya reddolun kırağa biz de gidip onlara kömeleyip onların tüfenginden birini de biz götürüp o 500 Ermeninizi dövüp oradan apar tökeşeyi Van Gölü'ne. Koy Türk kardeşlerimiz o pokları orada hallilesin. Her şeyin yeri var, her şeyin yönü var. Ne vakte kadar böyle oyuna koşulacak? O oyuna koşulurlar ama bu hakikate koşulmaz demirler. Niye? Maya koyan yoktu mu? Başa düşürsünüz de ne derim? Veyahut da yüksek laf sırtı bir şahs el attan demir mi ki? Gidin. Ona göre mi? Desin de. Bak bu Milli Meclis karşısında türedenler, teşkilatçılar bunu da teşkil eylesinler de. Her bir şeyi, her bir halı teşkil edip sınavdan geçirdiler. Birce bunu teşkil edip sınavdan geçirdiler. Kaldı parlament karşısındaki hadiselerin o cür sonluğuna neticelenmesi onu ben demek istemiyorum. Buradan ekrandan demek istemiyorum. O da mümkündür. Cemiyetin dediği de mümkündür. Ama cemiyetin anlamak istediği kimi motivine yok. Başka motivine. Yani biz etmemiştik. Biz teşkil etmemiştik. Halk özü teşkil etmişti. Halkın içinde o cür üsvaçılık eleyenler de 5-3 nefer huliganatı da müeyyen eyledik. Bu motiv de mümkündü. Açıp her şey demeye olmur axı. Axı harici maraqlı güclər heç zaman istəmirlər ki bu xalq Qarabağ üçün vahid bir yumruq kimi birləşib Qarabağa qayısın. Bəli, bunu açıq-aşkar görürüm. Və istər istəməz xatırlayın. Bağlı qapılar arxasında Qarabağ məsələsində bizə təzik edirlər. Bu sözü də xatırlayın. Bəli, təzik edilir. Ola bilər ki, indi göstəririk ki, biz təşkil etməmişdik. Xalqın gəncləri özü təzik təşkil etmişdilər. Xalqıma mən güllə atası deyildim ki. İçindən də 5-3 nəfər avara sərgərdanı tapıldı, hücum elədi. Milli Məclisə görürsünüz də, onları da tutduq, cəzalandırdıq. Bizlik deyil. Xalq özü təşkil etmişdir. Bu motiv versiyasını da nəzər almaq lazımdır. İmam üçün ağlayanda yerciz üçün də ağlamağı unutmayın. Onda ədalətsizlik olur. Onda tərəfkeşlik olur. Onda qərəzlilik olur. Tərəf olmuyor. Qərəz olmuyor. Obyektiv olun. Ayıq gözlə baxın cəmiyyətə. Başqa bir sual yazana rast gəlməmişəm hələ ki. Yaqub Abdullayev, mən nə edəcəyimizi, nə etməli olduğumuzu 5 ildir buradan hər gün deyirəm. Ən incəliyinə qədər deyirəm. Sizin verdiyiniz o suala cavablarım çoxdur keçmiş çıxışlarımda. Rəğbətli söz yazanların, fikir yazanların hamısına rəğbətli cavablar verirəm. Sağ olun, sizlər də sağ olun, sizlər də var olun. Biz hamımız var olmasa hamımız yox olacaq. Namiq Abbas Aliyev soruşur ki, Haqanuş kimdir, ay Cəmal kişi? Namiq Abbas Aliyev, bizim sinfə dən təzə gəlmişsən. Köhnə gəlmiş olsaydın bilərdin Haqanuş kimdir. Haqanuşun kimliyini bilənlər Namiq Abbas Aliyev desinlər Haqanuş kimdir.
Yakub Abdullah'ı burada öyle bir şey yazmışsınız ki ben anlayabilmirim ki ne demek istediğiniz, sual da mı yoksa fikir mi bildirmişsiniz? Vidadi Sago, ben istemezdim adba çekim ama sizin bu fikrinize göre deyirəm. İqbal Bey öz fikrini açık söyledi, koydu ortaya. Açık söyledi. Dedi, ben bir Ümit Partiyasının sədri olarak aşkar formada hakimiyyete gelmek niyetimi koymuşam ortaya. Mən bu ülkeye, mən ve mənim partiyam. Prezident ve diğer rehber vazifelere gelmek niyetiyle çıkmışım ortaya. Niyetimiz budur. Lakin ben Ali Başkomandan değilim. Ali Başkomandan emir verirse sıravi asker olmaya hazırım. Sual verdiler ki, siz hakimiyyete gelende Qarabağ meselesini hansı yolla, hansı müddete halledersiniz? Açık dedi. Döyüş yoluyla uzaqbaşı hakimiyyete geldiğimizin bir ilin ərzində edəcəm. Bunu açıq dedi. Lakin o onu özü bilir. Döyüş yoluyla necə edəcək, nə edəcək onu özü bilir. Fikrini gizlətməyib açıq deyib. Sağ ol Rüfət, çok sağ ol oğlum. Rüfət, yadında var mı? Mən sənə deyirdim ki, ey Rüfət, uyma heç kəsə. İncimin, küsmün. Rüfət, mən təxirə alıram ona görə ki, bugün sən və sizlərlə belə açıq söhbət eləyə bilim. Rüfət, inandırıram səni. Rızayev, əgər 21 sentyabrı mən təxirə almasaydım, Rüfət, İndi sən artık çoxdan başa çatmışdı bizim istintaqımızla, məhkəmə hökmümüzlə oxunmuşdu. İndi sən İslah Əmək Düşərgələrinin birindəydin, mən də o birisində. Sizin evdə mənə qarqışlar gəlirdi. Bizim də evdə onsuz da örgəniblər, qarqış eləməyəcəkdilər eşimə. Dəyəcəkdilər öz cəzasını geçsin şəhsin. Ona ömrü boyu biz deyirik ki, sakit ol, özünü üzmə, o bizim sözümüzə baxmır. Amma görürsən, Rüfət, mənim müdrikliyimin, məhz müdrikliyimin vaxtınla anlayıb, görüb, sağımızın, solumuzun sözün əsl mənasında zadını verib, qaçdığını görüb, bizi mərkəzdə aparıb hara salacaqlarını görüb, vaxtından 20 gün əvvəl elan verdim ki, şəxsən mən 21 sentyabrı təxirə alıram. Məni əvəzləyə biləcək kim istəyirsə çıxsın ortaya 21 sentyabr hərəkətini davam etsin. Bir nəfər də çıxmadı, özün gördün. Amma böyük əksəriyyətin eyforik vəziyyətlərindən istifadə edib, məndən küsürdülər, məndən incitdilər. Hətta mənə Namiq Abbasovun evi yıxılsın, sizi gərək o vaxt tutanda güllələtdirəydi deyə yazdıranlar da oldu. Amma görürsünüz ki, mən bugün haqqam. Sağ ol Rüfət, sağ ol. Namiq Abbas Əliyev, o yalan nədəndir, onun bir neçəsini deyə bilərsinizmi? Yalan nədəni barədir. Əgər Haqanışı bilirsinizsə, niyə yazırsınız ki, cəmaat kişi, Haqanış kimdir? Bilirsənsə, deməli bilirsən də, Haqanışdan da kimləri nəzərdə tuturam. Cəmaat kişi sənə çağadı, uşaqdı, bəbədi. Ay, milyon dəfə deyirəm ki, cəmaat kişi, mən coğrafiya müəllimi deyiləm. Mənim iş yerimdə, stolumun üzərində bir qlobus varıdır. Tanıyanlar, bilenler hansı niyetle o globusa koymuştum oraya, onu bilirdiler. Dolayısıyla
Fırlatma sene derdin ki, dünya mı? Yani o globusu. Bak o şahadat var ama koyup fırlatmış adamım. Bana fırlansa eləmir. Mənə fırlansa eləmək çətindir. Hamı koşulub elə kör körana ada hurrey gəlin devirək deməməlidir. Deməməlidir. Her gün çıkışında deyirəm. Bu gün də təkrar edirəm. Bütün Azərbaycana, ölkənin daxilində olanlara, ölkədən xaricdə yaşamağa məcbur qalanlara və yaxud da kefindən istəyib xaricə gedənlərə. Hamıya deyirəm, Azərbaycanlıyam deyən yer kürəsindəki bütün insanlara deyirəm. Xarici devlətin dəstəyi, maliyyə dəstəyi, silah-sursat dəstəyi, təbliğat dəstəyi, sair dəstəkləri olmadan hətta banan devlətində də, o deyil o çöllərdə qalmış tupoy bir devləti də devirmək mümkün deyil. Mümkün deyil. Bu devlət xaricdən sadaladığım dəstəklər olmadan heç bir məkanda devlət çevrilişləri baş verməyib. Təcrübəmdən bilirəm bunu, gözümdən görmüşəm bunu. Lakin, xaricdən dəstək alıb, devlət çevrilişləri edib, hakimiyyətə gələndən sonra isə, xalq o vaxt ayrı ki, vay dədə vay, biz nə qaldıq, bu xaricdən bizə dəstək verinlər, sonda gördüğümüz bizi o günkündən də pis günə salıblar. İndi daha çox talan elib aparırlar. Xaricdən dəstəyi heç kimin qara gözünə, qara qaşına aşıq olub eləmirlər. Heç də istəyirik ki, demokratik quruluş olsun. Bunun üçün eləmirlər. Buyurun, baxın. Bütün şərq ölkələrinə baxın. Bütün Cənub Şərqi Asiya ölkələrinə baxın. Heç kəs ora xoşbəxtlik gətirmir. Hər gələn, hər oturan, hər gətirən özünün mənafeyi üçün gəlir. O cümlədən də Azərbaycanda hər hansı bir devlət çevrilişinə əgər xarici dəstək varsa, o dəstəyi verən devlətlərin, şəxslərin özlərinin marağını görə verirlər o dəstəyi. O dəstəyi verir. Olan qopanı da viran qoyur yerüstü sərvətləri. Yeraltı sərvətlərini də sonra qoşulur həmən o gətirdiklərinə, başlayır daha çox talan eləmə. Dünya praktikasında təkrar edirəm. Mən qaysiyyə eləmirəm. Bunu öz gözlərimlə görüb şahid olub gəlmişəm. Mən dünənin çağısı döyləm ha. Nə də ekran azərkisi döyləm ki, elə dəqiqədə bir çıxım ekrana. Kimə lazımam mənə? Nə bir yönlü, düzgün, düzəməlli sifətim var, nə danışıq qabiliyyətim, nit qabiliyyətim var, nə bir şeyim. İlə hamı qoşulmalıdır, sən bu deyil, bu haydanış da kirmir. Bu gecə səhərə kimi yatmayıb. Nə oldu, görəm bunun başına nə oyun gəldi. Hə, mən sənə indi başa düşdüm, ay Namiq Abbasəliyev. İndi başa düşdüm, bu haydanışı deyirmişsən sən. Bu haydanış, üzr istəyirəm, bağışla məni. O Amerikadan ki, mənə hər gün zəng eləyib, mənim adımdan cəmaatı söyüb, mənim telefon nömrələrimi qoyan troll yoxdur. Hayqanış ona deyirəm. Hə, o hayqanışı deməlisən, mən indi başa düşdüm. Hayqanış bu gecə səhərə kimi yatmayıb, elə bürücdən mənə yazıb ki, get qoşuları kəndiyə, get qoşuları kəndiyə, İlham Əliyevi devir, İlham Əliyevi devirməsən, sən Qarabağ görməyəsən. Amma indi nəsə yoxdur. Görünür, dediyim kimi də, bu gecə səhərə kimi yatmayıb. Görünür, indi yatıb. Ona görə yoxdur. Mən başa düşdüm sən. Hamı çevrilişə köklənməməli. Çevrilişə köhləndik, Qarabağı bəhanə elədik. Kamran Bağırova, Allah rəhmət eləsin. Nə qədər hər söhbətimdə deyirəm. Kamran Bağırovu devirdik. Gətirdilər, çıxartdılar, yerin ayrısını qoydular. Qarabağın bir santimetrində vəziyyət düzəldi, düzəlmədi. Elə həmək ki, kimi qaldı. Əbdürrahman Bəzirova o boyda qan tökürdü. O boyda 20 yanvar faciəsi başlayırdı.
düzeldi. Qarabağ həll edildi, yox. Ağız mütəlli bu var. Həll edildi, yox. Yağın Məmmədova devirdi, həll edildi, yox. Əbrifəzi gətirdik, həll edildi, yox. Devirdik. Neynə, bu dəfə demirəm, qaçdı. Təfir verdi, qaçdı. Razılaşıram sizinlə, devirdik. Həll edildi, yox. Heydər Əliyev gəldi. Razılaşıram, xalq çağırdı, gətirdi. Həll edildi, yox. İlham Əliyev gəldi. Ürək tökülün meydana, meydan bizimdir. O tribuniya çıxanları görmürsünüz. Yürür, cəmaatı tabanı görən kimi gəlir çıxır meydana, şəhadət barmağı dikəlir göyə, ucalır göyə, ədə hurreyri papağın göyə tolayanlar. Elə ki qoşun töküldü, cığının böyrünə rıqov elə çıxdılar şaradan. Xalq sözün əsr mənasında, fanatiklər qaldı təpik altında, dubinka altında, o çırpılanları görmürsünüz. Çırpanları görmürsünüz, hər ikisini görürsünüz. Düzəldi qaraba, yox. 17 ildir büyün-büyün səhər eləyirik, ATƏT danışıqlar eləyir, BMT göstəriş verir, düzəldi Qarabağ, yox. Bax, çörülüşlərin, mən qəsdən çörülüş deyirəm, nəticəsi budur, bunu görmürsünüz. Deyirsiniz, mən də gəlin qoşulum onlara, ay, milyon dəfə demişəm. Mən ömrüm boyu ölkədə çevriliş tərəfdarşı olmamışam, akşı olmayacam, özünüzü yormayın. Çünki sizlərə sadalayıram çevrilişlərinizin nəticəsini. 88-ci ildən bugünə qədər ölkədə gəlin çevirək deyənlərin sözünə baxıb, nəticədə nələr görmüşü, qoyuram, düzdür, indi yaxşı xarici qabqaşıqda olmasa da özümüzün bu kasıb kasalarımıza qoyuram qabağınıza da. Niyə bəs burcudursunuz dodağınızı, bürüşdürürsünüz? Ona görə ki, sərf eləmir sizə. Ona görə ki, sərf eləmir sizə. Bəzisi ədəhurreydən özünü dolandırır. Bəzisi əgəlin devirək sözünü deməklə 5 manat, 3 manat çörək qazanır. Bəzisi devirəcəm, hakimiyyətə gələcəm deməklə katibə, kabinet sahibi olur. Hərə bir yolla, hərə bir yolla. Amma zəhmət ilə işləyən, vicdanı ilə, alın təri ilə çörək qazanan, hansı dəstədə olmasından asılı olmayaraq, istər müxalifətdə, istər hakimiyyətdə, həmişə halallığını zəhmət ilə öz çörəyin qazanıb və hər dada olsa qazanıb həyatını başa vura biləcək. Mən də onlardan biri, amması budur ki, mən öz torpağımda deyilim. Mən öz torpağımdan, öz yurdumdan uzaq düşmüşəm. Yaşamaq çətindir mənim üçün. Məni anlayın, istər müxalifət, istər hakimiyyət, istər laf belə bu devlətin rəhbəri, baş prokuroru, devlət təhlükəsizlik xidmətinin rəisi, müdafiə naziri, bütün hüquq mühafizə orqanları, məni anlayın, mən yaşaya bilmirəm, mənim yurdum, yuvam 28 ildir işğal altındadır. Viranə qoyulub, vəhşiləşib o torpaqlar. İnsansız qalıb o torpaqlar. Arakeldə bir o qədər sayda Haqanuş, Anuş, Siranuş və yaxud Mıqırtış yoxdur ki, gətirsin, yıxsın baş qəlbəndə. Yoxdur. O deyil, Cəbrail'də gətirib yığır da, 5 nəfər, 3 nəfər. Laçında gətirir, yığır, 5 nəfər, 3 nəfər. Kəlbəcərdə gətirib yığır, 5 nəfər, 3 nəfər. Kütləvi, yəni nəzərdə tutulan sayda yoxdur. Hal-hazırda Dağlıq Qarabağ və onun ətrafındakı işğal edilmiş ərazilərdə yaşayan, əkib, biçib, becərən, tikib quran, təlimə gələn PKK-çıların da sayı daxil olmaqla
bir sevon, mavi sevon, özün öldürse 80.000, 70.000 insan var. Bu değerli yer uzak başı 15-20.000 aile. Yersiz kalıp oran. Sizin bu hareketleriniz oranın sahiplerini aldadır, yani bizleri. Karşısını alır, semtini istiqamətlendirir Qarabağ əvəzinə başqa yerə. Mən bunu deyirəm sizə. Mən bunu deyirəm ki, şələrdə oyunlar oynadıb, adını əsil olduğu kimi yox, başqa yerə fırladın, məruzə eləməyin. İstər ictimaiyyətə, istər kimliyindən asılı olmayaraq devlət rəhbərinə. Mən bunu deyirəm sizə. Mənim bu, sizlə bugünkü söhbətimin əsas qayəsi, mahiyyəti ondan ibarətdir ki, o nə hadisə idi parlament qarşısında və nə ilə nəticələndi və istintaqın nəticəsi nə olacaq, mümkün variantları izah etdim sizə, o tərəfində pisini, yaxşısını dedim. Bu tərəfində pisini, yaxşısını dedim. Belə halda məni kim istəyər ki? Və mən istəyirəm ki, güya, elə hamı məni sevsin. Yoxsa elə bilirsiniz mən onu. Mənim üçün fərqi yox da ki. Məni həmişə deyirəm, sözümü deyim, ürəyimi boşaldım, sakitli tapım ki, mən dedim borcumdan çıxdım. Mənim üçün əsas mahiyyət budur. Və zənn edirəm ki, nə qədər belə çox-çox isəm, bir o qədər Qarabağ istiqamətinə yönəldə biləcəm insanları. Buna görə deyirəm, mən az əvvəl özümün Facebook səhifəmdə elan vermişdim ki, canlı çıxışımda Qarabağın indiyə qədər işğalda qalmasının sirri və səbəbini açıqlayacağım. Qarabağ didərginlərə ekrana yaxın oturun. Belə bir elan vermişdim. Elə bilməyin ki, bu o bugünkü çıxışımdır. Yox, o tamamilə başqa bir çıxışdır. Gözləyirəm, sosial şəbəkələrdən əsaslar yığandan sonra onu ayrıca eləyəcəm. Ayrıca. Ayrıca ad-bad sayacağım. Hansı hansı Qarabağ didərgini gedib hansı ədəhurilərə qoşulur. Hansı Qarabağ didərgini Qarabağa istiqamət götürmək əvəzinə istiqamət götürmüşəm deyir, qəfildən döngədə pavarot verir, aradan çıxıb qaşır gedir, qoşulur ədəhurriyə, dəstəkləyir, ədəhurriyləri dəstəkləyir. Bugün baxırsan ədəhurriylərin içindədir, səhər baxırsan didərginlərin içindədir, bir gün baxırsan aliqafların yanındadır, tabi gün baxırsan devlətin yanındadır. Hər tərəfdə görür ki, Figaro, Figaro tut, Figaro tan. Bax, onları açıqlayacaq mən. Onları deyəcəm mən. Öz də didərginlərə və Qarabağ sevərlərə deyəcəm. Mən söhbət eləyəndə onlarla eləyirəm. Didərgin və Qarabağ sevərlərlə eləyirəm. Yoxsa filan yerə, nə bilim, qayıdış birliyi. Həməşə deyirəm, azdır o birliklərimizin sayı. Azdır. Qoy əvvəlcə adamlılarımıza deyim ki, o biri bölgənin adamları məndən küsməsin, inciməsin. Qoy əvvəlcə öz həmkətlilərimə deyim ki, Ağdamın o biri kənd sakinləri məndən küsməsin, inciməsin. Qəvvətdirlər. Siz də durun əyağa, qayıdış ictimai birliyi yaradın. Sadalayıram sizə. Kəşibəyliyə qayıdış ictimai birliyi. Çıxır məhliyə qayıdış ictimai birliyi. İbadulluya qayıdış ictimai birliyi. Bayramlara qayıdış ictimai birliyi. Ondan sonra hara qaldı? Beləliklə baş qərvəndi yola verdik. İndi keçək işıqlara. Baş qərvəndin kəndlərində sayıram. Buyurun, siz də ay işıqlar cəmatı. Kazımlara qayıdış ictimai birliyi, Səlimlərə qayıdış ictimai birliyi, Əzimlərə qayıdış ictimai birliyi,
Hallaçlara qaydış İctimai Birliği, çələbələrə qaydış İctimai Birliği. Sizlər də hər məhlə özünüzə elə bir məhlə-məhlə İctimai Birliği eləyin. Özlə qətiyyən bir-birinizlə əməkdaşlıq eləməyin. Ha, Çəkirbəli İctimai Birliği, qaydış İctimai Birliği. Əgər sizləri WhatsApp-dı, şap-şap-dı, Facebook-dı nədir, orada üstələsə, o like-ı çox eləsə, siz təmiz nüfuzdan düşərsiniz, ha, çalışın, Çəkirbəyliyə qaydış İctimai Birliyinin like-ından çox, siz İctimai Birliyin səsi like qazansın. Əsi sabah adam olaysın, əhvallah mən düzdürəm. Akşı o bir Allah'a agahdır ki, bir həqiqət var ki, onu mən buradan açıq-aşkar hamiyə göstərirəm. Açıq-aşkar hamiyə göstərirəm. Bax, sadaladım, o qaydış İctimai Birlikləri ki təşkil eləmişsiniz, bunların WhatsApp-da böyük bir qrupları var, və yaxud Facebook-da böyük bir qrupları var, qazancınız budur. Normal insan belə etmir. 60-70 yaşında ziyalı belə etmir. 30-40 ilin əməliyyatçısı belə etmir. 30-40 ilin hüquqşünası belə etmir. Normal insan yurduna qayıtmaq, elliyilə qayıtmaq istəyəndə olan insan belə etmir. Bədbaxtsınız, bədbaxt. Allah sizi bədbaxt eləmir. Özünüz özünüzü bədbaxt eləmirsiniz. Bax, çatdım hastalığım fikir budur. Xoşunuza gəlsəniz də bu həqiqətdir. Xoşunuza gəlməsə də bu həqiqətdir, bu həqiqətdir. Bunu görməzliyə vurmaq daha da dərin palçığa batırır sizi. Bunu görməməzliyə vurmaq daha da uçurumlara aparır sizi. Bunu məhz Cəmal Əhmədov deyir. Bəyənməyin, hamınız söyün, nifrət eləyin. Əqidəsi sizi bundan da betər uçurumlara aparır, palçıqlara, bataqlıqlara aparır. Bunu çatdırmaq istəyirəm sizə. Yoxsa mən də sizlərdən biriyəm də. Mən də sizlərdən biriyəm də. Amma o cür bölüntülərə, saysız hesabsız bölüntülərə bölünməyin tərəfdarı deyiləm və bölünə də bilmirəm. Bölünə də bilmirəm. Mən baxıram, Elnur Qurbanov, bilirsən nə var? Mən indicə bir Globus misalı çəkdim. İndicə bir Globus misalı çəkdim. Bilən, ağlı olan dərk edən dərhal götürür. Dərk edən dərhal götürür. Dünyaların dilindən tutmağı təklif eləyirəm mən. Mənim dilindən. Mən o balıq deyiləm ki, gedəm, tutulam. Oğlum, Namiq Abbasəliyev yenə yazır. Cəmal kişi, biz bu hakimiyyətlə torpaq geri qaytara bilməyəcək və mümkün də deyil. Bir dövlətdəki vətəni sevəni erməniyə güllə atanı tuturlarsa, boş işdir torpaq məsələsi. Və bunu da bəyənib Məftun Hüseynov. Bu ad soyad mənim səhifəmdə təzədir. Sizə and içirəm ki, təzədir. And içirəm ki, təzədir. Axtarın. Bütün kriminalistlər tökülsün. Əgər Məftun Hüseynov adlı profil mənim səhifəmdə və yaxud da çıxışımda hər hansı bir rəyini, fikrini bəyənmə düyməsini ola bilər ki, dostluqda deyil deyə rəy yaza bilmir də. Bax, belə fikirlərə bəyənmək, bəyənməmək işarəsi qabili. Tapa bilsəniz, mənə nə deyirsiniz? İlk dəfə deyirəm. Hər ikinizə deyirəm. Heç kəs sənə demir ki, ya bu hakimiyyətlə, ya qeyri hakimiyyətlə, heç sən öl. Nəsli, kökün və mənim də ölmüşümə, nəslimin, kökümün adı haqqı. Heç o nəzərdə tutduğun hakimiyyətlə də sən torpağa ala bilməyəsən. Sən torpağına qayıtmasan,
Mən bilmirəm, sən didərginsən yoxsa yox. Sən Qarabağa dediyin formada qayıtmasan, heç kəs səni heç bir zaman Qarabağa qaytarmayacaq və Haqamış da o zad elədiyi torpağı da çəkilib getməyəcək ki, yaxşı, gəl ol. Mənim də sözüm budur. Səhərdən mən ağzımda bir Quranlı söz danışıram, insanoğlu kim başa salıram ki, xarici devletin dəstəyi, maliyyə dəstəyi, silah-susat dəstəyi, ideoloji dəstəyi, sayr dəstəyi olmadan, nəinki Azərbaycanda, heç bir yer üzünün devletində çevriş etmək mümkün deyil. Bunu Azərbaycan dilində deyirəm. Və xarici devletin dəstəyi ilə də devirəndə yağışdan çıxıb yağmura düşür o devletlər. Bunu da deyirəm. Təzələn bir də o boyda sözlər yazırız. Namiq Abbasəliyev, ən yaxşısı budur ki, siz mənə qulaq asmayın. Qanınızı qaratmaq istəmirsinizsə, mənə qulaq asmayın, qardaş. Famil Əliyev, Xındırıstan cəmaatı sizə salam deyir, alqış edir Cəmal müəllim. Famil Əliyev, sağ olsun, Xındırıstan cəmaatı bütün cəmaatlar kimi yaxşı cəmaatdır. Mənim də həmişə səmimi rəğbətim olub. Unutmuram o cəmaatı, o cəmaatın da içində məni unutmayanlar var. Yazırsan ki, cəmaat sizə salam deyir. Sən mənim canım Famil Əliyev. İndi örgən gör Hüseyin bəy də mənə salam deyir. Can sağlığı arzulayır. Onu da örgən ay Famil Əliyev. Və Hüseyin bəyə də məndən salam deyir. Hə, Rüfət, yazırsan ki, yadımdadır Cəmalda. İnşallah bu dəvə gedib çıxa biləcəyik. Rüfət, mən bircə şeyə təəssüflənirəm. Bilirsən nə, oğlum? Kaş, aha, Hayqanış gəldi. Hayqanış gəldi, deyirəm axı, Hayqanış bu dəqiqə gələcək harada olsa. Bax, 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 baxın, ömrüyə baxın, diqqətlə baxın. Görə bilirsiniz, aha, o da görürsünüz, plus bir. Plus bir, 219, 255, 78, 87. Amerikadan 219 Florida ştatıdır, səhv eləmirəmsə. Müxtəlif ştatların nömrələri ilə zəng vurur. Haqanuş, dedik də, şərtləşdik. Əli Kəlmiliyə, buyur, bu dəqiqə zəng elə, göstərişini ver, Əli Kəlmili zəng eləsin, zəng eləyib dəvət eləsə, heç yarım saat çəkməyəcə Əli Kəlminin yanında olacaq. Söz verdik də, danışdıq da bir-birimizdən. Haqanuş. Hə, Rüfət, təəssüflənirəm ona görə ki, mənim həmişəki sağlamlığım yoxdur. Mənim həmişəki fiziki gücümü itirdi. Çox şey itirmişəm. O boyda il, oba, yurt, yuva. Təbii ki, görürsən, o yurtuvadan ötəri susmuram. Amma bu fiziki gücümü ki itirdim, bunu çox dərd eləyirəm özümü. Kaş 2016-cı ilin sentyabrında, oktyabrındakı olan gücüm, fiziki gücüm, fiziki sağlamlığım bu gündə olay. Mən fiziki sağlamlığımı itirdim 2016-cı ilin dekabr ayının 8-də. Həmin gün institut məni öz iş yerimdə, kabinetdə vurdu, öz də elə o döyüşçülərimizin yanında, gözünün qarşısında vurdu. Ondan sonra məndə güc qalmadı, fiziki güc qalmadı. Hələ möcüzədir ki, bugünə kimi yaşaya bilirim. Kaş o gücüm, o sağlamlığım olaydı. Kaş o gücüm, o sağlamlığım olaydı. Pul da lazım olsaydı, hardansa dilənib dolanıb tapardım. İnsan kütlə toplanışı lazım olsaydı da, hardan olsa canım sağırdı, gedib tapa bilərdim. Mən
çok təəssüf ki, fiziki məhdudiyyətlərim var, Rüfət. Sən unutmuram, çok büyük köməklikler elədin bizim 2019-cu il üçün yurda qayıdış layihəmizə. Büyük köməklik edin. Hələ məndən də bəlkə də çox əziyyətlər çəkdim. Dostların da, yoldaşların da bunu unudan nankör olar. Valla. Amma müdrikliyin, dünya görüşün, həyat təcrübən, hadisələrə, keçmiş hadisələrə, real bələdçiliyin məndən qat-qat arxadaydı. Az idi deyə sən o vaxt ilkin olaraq məni anlamaq istəyə bilmədin. Ətrafındakılar imkan vermədilər. Mən başa düşürdüm hamısını. Özün də ağrıyırdın. Özün də ağrıyırdın ki, niyə mən Cəmal dayını anlamaq istəmirəm. Axı, o haqlıdır. Bunu mən duyurdum. Sənin yazılarından duyurdum. WhatsApp-da ki, mənə göndərdin yazılarından. Amma zaman özü göstərdi ki, mən sən və sizlərin bu günə sağlam və sərbəst qalmaların naminə 2019-cu ilin sentyabr ayının ikisində duydum və 21-ni təxirə aldığımı elan etdim. Dedim, buyurun, kim mənə əvəz eləyə bilirsə, çıxsın ortaya. Gördünmü çıxan olma? Mən özüm öz əlimlə aparıb sizləri tələyə salmış olsaydım, bugün nə mən buradan danışa bilirdim, nə də sən orada yaza bilirdin. Dediyim kimi, indi sənin dostların, tanışların, ailən, qohumun, əqraban məni qarışlayırdılar, nifrinləyirdilər. Mənimkilər də heç kəsə demirdilər. Elə öz işlərində deyirdilər ki, biz ona çox demişik. O 30 ildir belədir, bizim sözümüzü eşitmir. Özü özünü elədi. Mən duymasam, görməsəm, həyatda təcrübəm olmasa, əlimdə fakt olmasa demərəm. Yenə də həmin o baş verə biləcək provokasiyalar mənə həmişə demişəm. Bax burada, məndə arxivdədir. Bir barmaq düyməsinə efirə belə bilərəm o səsləri. Sağ istiqamətdə nələr baş verəcəkdir, sol istiqamətdə, mərkəzdə, kimlər, nələr, hamısı səs danışıqları ilə durur məndə. Amma mən söz vermişəm axı, kişiyəm, mən mərdəm. Mən onu buraxmaram. 100%-li ehtiyaclar yaranmasa buraxmaram öpürə. Onun zamanı var. Lakin bir neçə, 3-2 nəfər gördüm yox, onlara mən bu səsi dinlətməsəm, onlarla münasibətim körlana biləcək. Onun üçün də dedim ki, eşit məni. Dinlə, sənə səs göndərəm. Dinlə, amma kişiliyin səsin, qeyrətin namusun olsun, bu səsi yayma, saxla. O səslər hələ də durur məndə. Hələ də durur. İmkan verməyən adamlar çoxdur. Ona da deyirəm, müxtəlif motivlərlə. Qarabağ məsələsi elə bir məsələdir ki, onun düzəlməsi ölkə xaricindəki maraqlı bir çox dövlətlərə, ölkə xaricindəki maraqlı bir çox insanlara, ölkə daxilindəki maraqlı bir çox insanlara sərf etmir. Qarabağ məsələsi əzəl gündən təzik üçün kimlərəsə lazım oldu, alıver üçün kimlərəsə lazım oldu, qazanc üçün kimlərəsə lazım oldu, kimlər isə özlərinin şantajı və təzigi altında, hədə qorxusu altında saxlamağa vasitə oldu. Bax, buna görə bugünə qaldı oğlum. Buna görə. Bütün bu sadaladığım vasitələrdən klas etmək lazımdır Qarabağa. Qarabağ o vaxt bizim olacaq ki, onu alver planeti olmaqdan, onu kimliyindən asılı olmayaraq Azərbaycan hakimiyyətinə qarşı təzik vasitəsi kimi istifadə etməkdən, siyasi alverdən, maddi alverdən, sair bu kimi negativlər vasitəsi olmaqdan xilas edək.
Bunun da hilas etmenin yolu dediğim yegane yoldu. Başka yolu yoktu. Allah can sağlığı versin. Ola bilər ki, söhbətimdə bəzi insanlar, xarakterimi bilməyən insanlar elə bilər ki, mən onlara sərt cavab verdim. Yox, elə anlamasınlar. Hərəyə bir xasiyyət verib Allah, xüsusat verib. Bəzən mənə lap elə ziyalılarımızın içindən irad tutanlar ki, yox, Cəmal müəllim sərt eləyir, acılayır hamını. Heç kim onun ətrafına yığılmaz. A kişi, fərdin ətrafına yığışma, ay müəllim. Yığışma fərdin ətrafına. Partiya ideologiyasının ətrafına yığışayıq ki, Qarabağ qoyduğunuz o günü. İsa Qəmbər yeydi. Erkenmiş şeşti, şeş koşadı. Surat ne bileyim, menfidi, müsbetti. Heydar yekti, İlham Aliyev yekti. Cemal Ahmetov tüttülüdü, böyle böyle. Deye deye, siz özünüz, öz elinizle Qarabağ'a koyduğunuz o güne, kaldık bu güne. İdeologiya tarafında birleşir. Benim ideologiyam yegane, bir ideologiyam var ki, koymuşam ortaya. Biz yurdumuza qayıdırıq, kişi kim kimlə didişir, boğuşur, tutaşır, hədə qorxu gəlir, al verir, şantaj edir, geçsinlər bizdən kənarda eləsinlər. Biz qayıdırıq yurdumuza, dediyim qaydada və dediyim əsasla qayıdırıq yurdumuza. Bax, bu ideyanın ətrafında birləşir. Cəmalı nə edirsiniz? Özünüz eləyin. Öz içərinizdən çıxın eləyin və hamınız bəyan eləyin ki, bu ideologiyada lider yoxdur. Falan kəs yeydi, falan kəs şeşkoşa, falan kəs dubir, falan kəs dütdülü söhbəti yoxdur. Qarabağa qayıdırıq, hamımız liderik, hamımız Qarabağlıyıq liderliyi var. Nə qədər ki, fərdlərə bölünüb, gruplara bölünür. Bax o cür, deşşofqa deşşofqa, filan məhliyə qayıdış birliyi, filan küçüyə qayıdış birliyinə bölünürük, siz ora qayıda bilməsiniz. Siz o qəbirlərinizdən qalxan ahunalənin lənətinə düşar olasınız. Sizin ulu babalarınızın ruhları lənətlər oxuyur sizə. Bəli, lənət oxuyur sənə ki, mən sürsümüyüm qalıb tapdaq altında, təhqir altında, mənim xələfim gedib hələ Bakıda qoşulub, filan kəs yeydi, filan bəy şeş qoşadı, filan kəs dütdülük və yaxud dubirdi ideologiyasını. Onlar, o ruhlar lənətdir sizi. Nə qədər ki, öz ullarınızın ruhları məhz haqlı olaraq, bu əməllərinizə görə sizləri lənətləyir, get-gedə bizlər lənətlənmiş nəsil olaraq sələflərimiz bizdən küskün, incik qalacaq, gələcək sələflərimiz də daha betər lənətlənmiş Pakeleniya kimi bax belə Qarabağsız ölüb çıxıb gedəcəklər bu dünyadan onların da hər hansı yerdə bastırıldıqları qəbir gələcəkdə arakellərin, hayqanışların, anışların, sıranışların təhqirini görəcəklər. Allah canınızı sağ eləsin, Allah ömrü versin. Allah sizə məqam versin ki, mənim dediklərimi dərindən anlaya biləsiniz. Mən bircə bunu arzuladım. İndi siz mənə nə arzuladınız, kim nə arzuladı özü bilər. Ölüm arzulayanlar, həmişə demişəm, yormasın özlərini. Allah ölümü də, yaşaşı da Allah özü yazır. O yazını heç kəs boza bilməz. Sağlamlıq arzulayanlara mən də sağlamlıq arzulayıram. Amma kimlər ki, mənə xəstəlik, əzab, əziyyət, ölüm və s. arzulayır, mən onları Allah özü görəndir, biləndir. Allah özü bilər onlara. Nə qismət eləyəcək özünün işidir. Salamat qalın, paylaşımları unutmayaq. Hərə bir dəfə, hərə bircə dəfə, hər birimiz bircə barmaq bura paylaşım eləyək. Və hələlik ayrılıq.
nöbeti görüşümüze kadar.